sizi rahatsız etmemin sebebi şehit kardeşimiz Sabuhi'nin adına gəmi vermek istiyoruz. Palmali şirkətinə məxsus gəmilərdən biri Şəhid Səbuhi Əhmədovun adını daşıyacaq. Bununla bağlı şirkətin rəhbəri Mübariz Məzimov şəhidin qardaşı Sənan Əhmədova zəng edib. O qeyd edib ki, şirkətin daxilində komissiya bu qərarı verib və bununla bağlı şəhid qardaşından halallıq istəyib. Həmçinin Sənan Əhmədova gəmiyə ad verilməsi mərasimində iştirak etmək üçün Türkiyəyə gəlməsi təklif olunub. Bir quruyub gəmimizə adını verəcəyik. Çok sağ olun, Allah razı olsun. Borcumuzdur. Siz bu vətən üçün şehit verdiniz. Her insanın borcudur, her vətəndaşın borcudur sizə bir şekilde. Elinden geleni yapmak. Eşitliyime göre öksüzler evinde büyümüşsünüz ikimiz de, iki kardeşle. Evet. Əz kardeşim, ben de sizin kardeşiniz. Her zaman bu benim telefonumda, her zaman 24 saat zəng edə bilərsiniz. Nə lazımdır biz sizin yanınızdayız.